Cenubumuz İran'du, şimalımız Rusya'du. Bir cenubunu demek istəyirəm sizə. İran'da bananın kilosu Azərbaycan pulu ilə 60 qəpik, Rusya'da 80 qəpik. Neden bu Azerbaycan'da 2 manat 80 qəpik olmalıdır? Çünkü bu ülkede iqtisadiyyat deyilen bir şey yoktur. Bu ülkede her şeyi monopolistler müeyyen edir. Bu ülkede kıymet monopolistler müeyyen edir. Monopoliya neye göre son koyulmur? Ona göre son koyulmur ki, bu monopoliya şebekesinin başında şahsen İlham Əliyev dayanır. Vətəndaşlar, bizim gözəl vətənimiz 18-ci ildə dünyaya cümhuriyyət nümunəsi vermiş ölkəmiz bu günləri rüşvət kəbəli